1946-cı il iyul ayının 18-də Sovet hökumətinin verdiyi bir qərarla öz siyasi əhəmiyyətinə və miqyasına görə vacib bir aksiyaya start verilir. Hərbi əsirlərin vətəninə qaytarılması başlanır. Yəni, rəsmi dildə deyilsə, onların repatriasiyası prosesi başlanır. Amma bu prosesin necə, hansı şərtlər altında nə qədər davam etməsi uzun illər gizli saxlanılır. Mövzu özlüyündə həqiqətən də incə mövzuydu. Bu müharibədə demək olar ki, hər bir Sovet ailəsi öz yaxınını itirmişdi. Sovet hərbi əsirləri faşist düşərgələrində min bir işgəncə görmüş və öldürülmüşdülər. Sovet hərbi düşərgələrində isə dünənki işğalçılar üçün normal yaşam şəraiti yaradılırdı. Tutumlu yeməklər, istirahət, tibbi xidmət nəzərdə tutulurdu. Bir çox düşərgələrdə hətta teatr da vardı. İlk baxışda belə bir diqqət təbii ki, narazılıqla qarşılanırdı. Acılıq görmüş bir ölkədə Alman əsirlərinə yarım buxanka çörək verilməsi haqlı olaraq qıcıq yaradırdı. Niyə belə idi? Ölkə üçün ağır olan bu illərdə hərbi əsirlərlə iş üzrə xüsusi institutlar belə yaradılırdı. İndi isə onların geri qaytarılmasına başlanmışdı. Müharibədən sonraki repatriasiya necə həyata keçirilirdi? ...1944-cü ilin iyul ayı. Bu tarixi Sovet İttifaqının paytaxtı əbədiyyən yadında saxlayır. Həmin gün Wehrmacht ordusunun əsir götürülmüş 58 min əsgər və zabiti Moskvanın küçələri ilə yeriyir. Onları müşayiət eləyən Sovet ordusunun əsgərləri isə qalib görkəmi ilə addımlayırlar və bu görüntü mənzəriyə başqa bir rəng qatır. Alman əsgərlərinin hüzünlü, peşiman-peşiman addımlamalarını səkilərdən, eyvanlardan minlərlə insan seyr edir. Həmin əsirlərin sırasında addımlayan keçmiş Alman əsgərlərindən biri sonralar xatırlayacaq ki, onların çoxu bu yürüşün sonunda hamısının güllələnəcəyini gözləyirdi. Amma bunun əksinə, əsirləri qatara oturdub hərbi düşərgələrə göndərirlər. Hələ bundan əlavə yola düşməzdən əvvəl hamısına sıyıq, yarım çörək və salada verirlər. Deyilənə görə Alman əsirlərinə bu cür yanaşma xüsusi tapşırığın nəticəsi idi. 1941-ci ilə qədər Alman əsirlərinin sayı çox deyildi, təxminən 6 min nəfər. Üstəlik, onlar bütün Avropada və SSR-də zəfərlə addımlayan qalib əsgərlər idi. Təsadüfən əsir düşdüklərinə və tezliklə geri qaytarılacaqlarına inanır, həbsxana şərtlərinə tabi olmurdular. Bu zaman Alman əsirliyində olan Sovet əsgərləri olmazın işgəncələrə məruz qalırdı. Sovet İttifaqında isə prinsipial olaraq hərbi əsirlərə qarşı başqa yanaşma vardı. Alman əsirləri nazist təbliğatının zəhərlədiyi sadə işçi sinfidir. Bəli, bu sinfin nümayəndələri əlində silah döyüşüblər. Amma gələcəkdə onlar antifaşist təbliğatçısına çevrilə bilər və onlardan düşmən ordusunun dağıdılmasında istifadə etmək olar. NKVD-nin qərarı ilə müəyyən edilən ərzaq normasında Alman hərbi əsirlərinin sutqalıq qidasına 400 qram çörək daxil idi. 43-cü ildən sonra bu norma 600 qrama çatdırılır. Bundan əlavə, onlara 100 qram balıq, 100 qram yarma, 50 qram kartof və meyvə, 20 qram şəkər, 30 qram duz verilirdi. Generallar və xəstələr üçünsə yeməyin həcmi daha da artıq idi. Və bütün bunların baş verdiyi zamanda müharibədən yenicə çıxmış ölkə açlıq yaşamaqda idi. Belə bir vəziyyətdə hərbi əsirlərə üstünlük vermək mümkün deyildi. Hərbi düşərgələrdə isə əslində yaşamaq uğrunda əsl mübarizə gedirdi. Təsdiq olunmuş yemək normalarına əməl olunmurdu. Acından ölənlər olurdu. Deyilənə görə kannibalizm hallarına da rast gəlinirdi. Daha çox pay almaq üçün əsirlər Alman olmadıqlarını göstərməyə çalışırdılar. Çünki düşərgələrdə İtalyanların, xorvatların, rumunların daha çox hörmətə sahib olduğunu görürdülər.
Faşistlerin Moskva etrafında darmadağın edilməsindən sonra Wehrmacht ordusunda əvvəlki qalibiyyət ovqatı dəyişmişdi. Bu məğlubiyyət əhval ruhiyyəsi ələ keçən yeni əsirlərin davranışında da hiss olunurdu. Özlərindən əvvəlkilər kimi dik başlıq etmirdilər. Onların əksəriyyəti artıq Hitlerin siyasətinin düzgün olmaması barədə düşünməyə başlamışdı və antifaşist olduqlarını göstərməyə çalışırdı. Hərçənd çoxu bunu öz mənfəəti üçün edirdi. Çünki baraklarda rəhbərlik edənlər məhz antifaşist məktəbi keçənlər idi. Doğrudur, özünü birdən-birə antifaşist elan etmək gecə yatıb səhər oyanmamaq qədər təhlükəli idi. Düşərgələrdə əqidəli faşistlərlə Hitlerin siyasətini açıq tənqid edənlər arasında əsil ölüm-dirim savaşı gedirdi. Alman hərbi əsirləri özləri üçün olduqca qapalı bir mühit yaratmışdılar və onların içərisinə girib, sızıb, təbliğat aparmaq hər adama nəsib olmurdu. Nisbətən yüksək rütbəli zabitlərin fikri adi əsirlər üçün qanun idi. Odur ki, əvvəlcə onlarla iş qurmaq lazım idi. Onlar üçün daha yaxşı həyat şərti yaradılmışdı. Onlar daha yaxşı qidalanırdılar. Hətta mədəni tədbirlər də keçirə bilirdilər. Məsələn, həvəskar teatr qururdular, xor yaradırdılar, kitabxanalar yaradırdılar. Hətta şahmat turniri belə təşkil edirdilər. Bununla belə ilk illərdə bu hərbi düşərgələrə gətirilən hərbi əsirlər, xüsusən də generallar və zabitlər özlərini çox saymaz yana aparırdılar. Sovet İttifaqına nifrətlərini bildirirdilər və odur ki, onlarla iş aparmaq, söhbət eləmək olduqca çətin idi. Stalinqrad döyüşündən sonra hər şey dəyişir. Müharibə başlayandan Wehrmacht ordusu ilk dəfə belə böyük məğlubiyyətlə qarşılaşmışdı. İlk dəfə 100 mindən artıq alman əskəri əsir düşür. 41-ci illərlə müqayisədə bu əsirlər tamam fərqli idilər. Onlar qangrena, yatalaq, vərəm, distrofiyanın baş alıb getdiyi alman ordusunda xəstə, əldən düşmüş, bit-birə basmış, mənən, ruhən sınmış və Führerin Allah tərəfindən seçilmiş olduğuna inamını itirmiş insanlardı. Onların yarısı hərbi düşərgələrə çatmamış yoldaca tələf olurdu. İndi bu əsirlər tamam başqa ovqata köklənmişdilər. Buna görə də cəbhə xəttində olduğu kimi düşərgələrdə də təbliğat aparmaq üçün alman əsirlərinin özlərindən və kommunist siyasi mühacirlərdən ibarət antifaşist komitələri yaradılması qərarı alınır. Moskva ətrafındakı Krasnogorsk düşərgəsi bu fəaliyyətin mərkəzinə çevrilir. Burada Azad Almanya adlı milli komitə yaradılır. Başlanğıcda bu komitəyə keçmiş sıravi əskərlər daxil olur. Əksər hərbi əsirlər belə komitəyə etibar etmirdilər. Onda qərara alınır ki, ən qısa müddətdə generallardan və zabitlərdən ibarət Alman Zabitləri İttifaqı adlı antifaşist təşkilat yaransın. Təşkilata artilleriya generalı Walter von Zeidlitz rəhbərlik edir. O, kommunist deyildi, hərbiçi idi. Sadəcə hesab edirdi ki, Führerin hərəkətləri, qərarları Almaniyanı məhvə aparır. Buna görə də Sovet İttifaqı ilə əməkdaşlığa razılıq verir. Stalinqrad ətrafında general Paulusun 6-cı ordusu mühasirəyə düşəndə Zeidlitz yeganə general idi ki, Führerin əmrinə qarşı gedərək mənasız qan tökülməməsi üçün öz korpusunun əskərlərinə silahı yerə qoymağı əmr vermişdi. Walter von Zeidlitzin şəxsiyyəti və taleyi uzun illər Almaniyada, eləcə də SSRİ-də mübahisələr yaradır. Onun hərbi əmrə tabi olmamağa mənəvi haqqı vardımı? Bu əməli satqınlıq idimi? Sovet məhkəməsi onun haqqında ədalətli hökm vermişdimi? Bütün bu suallar uzun müddət bir mənalı qəbul edilmir. O elə belə adam deyildi. Təkəbbürlü idi, dikbaşdı, qərarlarında qətiyyətli idi. Təşkilatın rəhbəri kimi Walter öz işinə təşkilat üzvlərinin gərgin əqli əmək tələb eləyən işinin müqabilində qida normasının yaxşılaşdırılması tələbi ilə başlayır. Təşkilatın işinin yaxşılaşdırılması üçün bəzi həyati vacib məsələlərdən ibarət bir siyahı da hazırlayır. Walter
Bu siyahı da yemek zamanı xidmətin yaxşılaşdırılmasını, dərzi, çəkməçi, dəllək ayrılmasını, radio, pianino, stolüstü lampalar, saatlar, qış geyimləri verilməsini, eyni zamanda əllərindən alınmış orden və medalların geri qaytarılmasını tələb edir. Ən maraqlısı isə budur ki, Walterin bütün tələbləri qeyd şərtsiz qəbul edilir. Çünki həmin dövrdə Alman generalları ilə əməkdaşlıq eləmək Sovet dövlət orqanları üçün olduqca vacib məsələ idi. Alman zabitləri ittifaqına ilk günlərdə 600 mindən artıq hərbi əsir üzvü olur. Təşkilatın ilk toplantısında Alman general və zabitlərinə, Alman xalqına və ordusuna müraciət oxunur. Bu məsələyə Sovet ölkəsində böyük əhəmiyyət verilirdi. Soyuz Kinoxronika və bütün qəzetlərin fotomüxbirləri baş verənləri lentə alır. Amma əsirlər arasında Feldmarshal Paulus başda olmaqla 17 Alman generalı bu təşkilatı açıq şəkildə ittiham edirlər. Sovet dövlətinə məktub yazaraq onları satqın adlandırırlar və onlardan imtina edirlər. Paulus gündəliklərində yazır, Mən əsil faşistəm və ömrümün qalan hissəsini həbsxanada keçirməli olsam da əqidəmdən dönməyəcəm. Amma zamanla Paulus da fikrini dəyişir və bunun üçün bir il lazım gəlir. Bu müddətdə Alman zabitləri ittifaqı böyük təbliğat işi aparır. Təşkilatın rəhbərinin şəxsiyyəti isə getdikcə təkcə kuratorlarında yox, elə Sovet rəhbərliyində də şübhə yaratmağa başlayır. Walter von Zeidlitz özünü Sovet İttifaqının qələbəsindən sonraki Şərqi Almaniyanın rəhbəri hesab eləyir və bu, Sovet rəhbərliyini ciddi narahat etməyə başlayır. General Yalta və Potsdam görüşlərinin nəticələrini açıq tənqid etməklə bu narazılığı daha da artırır. Müharibədən sonra Almaniyanın şərq hissəsinə köçürülməsinə, əvvəlcədən verdiyi razılığa qəti şəkildə etiraz etməklə isə bütün körpüləri yandırır. Zeydlici Butyrski türməsinə köçürürlər və bir neçə ay sonra onu nazist cinayətkar kimi ittiham eləyirlər. Sovet ərazilərində törətdiyi cinayətlərə görə keçmiş ordu komandanı haqqında ölüm hökmü verirlər. Amma onun antifaşist fəaliyyətini nəzərə alaraq ölüm hökmü 25 illik həbs cəzası ilə əvəz edilir. Deyilənə görə Zeydlitz məhkəmənin hökmünü dinləyəndən sonra kaş ki, müharibədə öləydim, deyir. 1955-ci ildə Almaniya Federativ Respublikasının kansleri Konrad Adenauer'ın Moskvaya səfərindən sonra azad edilən hərbi cinayətkarlardan biri də məhz Zeydlitz olacaq. Vətəninə yola düşməzdən əvvəl Ali Sovetin rəyasət heyətinin sədri Varaşilova təşəkkür məktubu da yazacaq. Əsir götürülən yeganə Feldmarshal Paulusun taleyi isə bir qədər fərqli olur. Ömrünün son illərində o hörmət və diqqətlə əhatə olunur. Onu təkcə SSRİ-də yox, Almaniya Demokratik Respublikasında, hətta Federativ Respublikasında da hörmətlə yanaşırlar. Bir neçə il Sovet xüsusi xidmət orqanları ilə iş birliyinin olmasına baxmayaraq, heç kim onu satqın hesab eləmir. Wehrmacht'ın 6. ordusunun Stalingraddakı məğlubiyyətindən sonra Paulus da digər generallarla birlikdə Krasnogorsk düşərgəsinə gətirilmişdi. Hərbi əsirlərin elitası məhz bu düşərgədə yerləşdirilmişdi və onlar üçün daha yaxşı şərait yaradılmışdı. Həmin dövrdə Paulus qarşı tərəfin tezliklə onu hansısa Sovet zabiti ilə dəyişəcəyinə çox inanırdı. Buna görə də onun ələ alınması NKVD üçün o qədər də asan olmur. Onu Moskva yaxınlığındakı bağ evində yerləşdirirlər və şəxsən Beriyanın imzaladığı proqramla psixoloji cəhətdən onunla işləməyə başlayırlar. Hər şey ən xırda detallarına qədər hesablanır. Mühafizə xidmətində olanlar, xidmətçilər, hətta tibbi personal belə öz rollarını dəqiq bilirlər. Amma onu əqidəsindən döndərmək üçün bunlar yetərli deyildi. Paulusun siyasi baxışlarındakı dəyişiklik ordudakı yaxın dostlarını itirməsindən sonra yaranır. 1944-cü ilin yayında o, Almaniyada Hitlerə qarşı növbəti sui-qəstin hazırlandığını eşidir.
Valkiriya adlanan bu əməliyyatın hazırlanmasında iştirak edən hərbiçilərin çoxunu o yaxından tanıyırdı. Bu əməliyyat uğursuzluqla nəticələnir və təşkilatçıların hamısı, istisnasız olaraq hamısı ən qəddar üsullarla edam edilirlər. Məhz bu hadisədən sarsılan Paulus Alman Zabitləri İttifaqına üzv olmağa qərar verir. Fildmarşal Azad Almanya radiosu ilə çıxış edir və deyir ki, müharibəni uduzmuşuq. Almanya Hitlerdən imtina etməlidir. Müharibəyə son qoyacaq və xalqımız üçün yüksək həyat şəraitini təmin edəcək. Bugünkü rəqiblərimizlə dost münasibəti quracaq yeni hökumət qurulmalıdır. Nürnberg məhkəməsində Fildmarşalın ifadə verməsi isə əsil sensasiya olur. Wehrmacht-ın Fildmarşalı ittihamçı tərəfdən çıxış edir. Səhərisi gün bütün Avropa qəzetlərinin ilk səhifəsində onun şəkli vardı. Bəzi generallar onun bu hərəkətinin hazırki durumda daha yüngül cəza ilə qurtulmaq üçün hesablandığını deyirlər. Bəziləri isə onu özünü alçaltmaqda ittiham edirlər. Paulus özü isə hesab edirdi ki, əsas hərbi cinayətkarların məhkəməsi hələ indi başlayır və əvvəl-axır onun özünü də mühakimə edəcəklər. Paulus Nürnbergdə məhkəmə zalında 42-ci ildən bəri görmədiyi ailə üzvlərini çox axtarsa da görə bilmir. Məhkəmədən sonra onu dərhal geriyə, həbsxanaya göndərirlər. Onun xanımı Irina Konstansiya Paulus 49-cu ildə vəfat edir. Paulus onu vətənə qaytarmaları üçün dəfələrlə Sovet rəhbərliyinə müraciət edir. Amma onun Almanya Demokratik Respublikasına köçürülməsinə xanımının vəfatından bir neçə il sonra icazə verilir. Almaniyanın danışıqsız təslim aktını imzalamasından sonra Sovet İttifaqının qarşısında Sovet hərbi düşərgələrindəki 3 milyon əsiri geriyə vətəninə qaytarmaq kimi çox çətin və mürəkkəb bir məsələ dururdu. 2 milyon yarım almandan başqa əsirlərin arasında macarlar, rumunlar, avstriyalılar, italyanlar, ispanlar, çexlər, slovaklar, yugoslavlar, serblər, xarvatlar, hollandlar, danimarkalılar, belçikalılar və hətta 40 amerikalı da vardı. Rəsmi repatriasiya 46-cı ildə hökumətin qərarından sonra başlayır və beynəlxalq razılaşmaya əsasən 48-ci ilin sonunda başa çatması nəzərdə tutulur. Amma reallıqda bu proses 10 il davam edir. Bu qədər böyük bir kütləni tez bir vaxtda ölkəsinə göndərmək o qədər də asan məsələ deyildi. Üstəlik, hərbi əsirlər siyasi məsələ olmaqla yanaşı, həm də real işçi qüvvəsi idi. Sovet İttifaqı müharibədə 27 milyon vətəndaşını itirmişdi və onların əksəriyyəti kişilər idi. İndi ağır fiziki zəhmət tələb edən sahələrdə kim işləməli idi? Uçurulmuş binaları kim tikməli idi? Dağıdılmış Sovet şəhərlərini kim bərpa eləməli idi? Odur ki, əsirlərin geri qaytarılması özü-özlüyündə real məsələ deyildi. 1945-ci ildən 49-cu ilə qədər 1 milyon hərbi əsir vətəninə qaytarılır. Bunlar əsasən xəstə və əmək qabiliyyəti olmayan insanlar idi. Almanlardan başqa bütün Avropalı əsirləri azad edirlər. Almanları azad eləməyə isə tələsmirlər. Alman əsirlərinin demək olar ki, hamısı haqqında hərbi cinayətlərinə görə hərbi tribunalın hökmü ilə 25 il həbs cəzası verilir. Təkcə 1947-ci ildə dinc əhalinin qətlə yetirildiyi, Alman faşistlərinin dinc əhalini qətlə yetirdikləri ərazilərdə 9 açıq məhkəmə keçirilir. Məhkəmə qarşısına 148 nəfər çıxarılır ki, onların da 23-ü general idi. Müharibə başa çatdıqdan sonra Alman zabitləri arasında tərəfdar axtarmağa artıq ehtiyac qalmamışdı. 46-cı ilə qədər zabitlər ağır fiziki işlərdən azad edilmişdilərsə, indi Sovet xalq təsərrüfatını dirçəltməyə hamı, əsgərlər də, zabitlər də, hərbi cinayətkarlar da borçlu idi. Hərbi əsirlərdən dağıdılmış şəhərlərin bərpasında, tikinti işlərində geniş şəkildə istifadə etməyə başlayırlar.
NKVD'nin xüsusi göstərişiyle əsirlərə işçi kimi cüzi maaş da verilir. Sıravilər 7 rubl, zabitlər 10, polkovniklər 15, generallar 30 rubl alırlar. Zərbəçi əməyə görə 50 rubl mükafat da nəzərdə tutulur. Hərbi əsirlərə ailələri ilə məktublaşmağa, evdən bağlama almağa da icazə verilir. Ali təhsilli və təcrübəli mütəxəssislər üçün düşərgədə daha yaxşı şərait yaradılır. Alman mühəndisləri doğrudan da yaxşı çalışırdılar. Əlbəttə, SSRİ belə mütəxəssisləri itirmək istəmirdi. Sovet İttifaqının bütün bölgələri kimi əsir düşən almanların bir hissəsi də Azərbaycana gətirilərək tikinti sahəsində işlədilir. Dövlət İncəsənət Muzeyi, Hökumət Evi, Səhiyyə Nazirliyinin binasını məhz Alman əsirlər tikir. 1940-cı ildə əsası qoyulan Mingəçevir su elektrik stansiyasının tikintisinə 10 minə yaxın Alman hərbi əsir cəlb edilir. Hərbi əsirlər əsasən Göygöl, Şəmkir, Tovuz, Axstafa, eləcə də Saatlı rayonlarında məskunlaşırlar. Kənd təsərrüfatı sahəsində çalışırlar. Bununla belə təkcə həmin rayonlarda yox, Mingəçevirdə, Gəncədə, Qaxda, Sumqayıtda, elə Bakının özündə də bir çox binaların, zavodların, evlərin tikintisi, körpülərin salınması onların əməyi hesabına başa gəlir. Alman əsirlərinin repatriasiyadan sonra könüllü olaraq Sovet İttifaqında qalanları da olur. Adlarını sadaladığımız ərazilərdə Alman əsirlərinin bugünə qədər də qalan məzarları 20-ci əsr tarixinin bir hissəsidir. İllərin sonundan hərbi əsirlərin əksəriyyətini ilk növbədə Almaniya Demokratik Respublikasında yaşamaq istəyənlərin vətənə qaytarılmasına başlanır. 25 il həbs cəzası alan hərbi cinayətkarlar əslində 70-ci illərin sonunda azadlığa çıxmalı idi. Amma tarix, daha doğrusu siyasi maraqlar başqa cür diktəyidir. 1955-ci ildə Almaniya Federativ Respublikasının kansleri Adenauer'in Sovet İttifaqına səfəri zamanı Xruşovla görüşdən sonra qalan hərbi əsirlərin qaytarılması ilə bağlı gizli razılaşma imzalanır. Bütün hərbi cinayətkarlar, keçmiş SS-çilər cəzasının qalan hissəsindən azad edilir və onlara amnistiya verilir. Onlar yük vaqonlarında Almaniyaya yola salınır. Sonuncu Alman əsirləri Sovet İttifaqının ərazilərini 1956-cı ildə tərk edir və onlar üçün İkinci Dünya Müharibəsi yalnız bu zaman bitir. Alman əsirlərinin vətənə qaytarılmasından 60 ildən artıq bir vaxt keçir. Bizdə deyərlər, bir igidin ömrüdür. O dəhşətli müharibəni, İkinci Dünya Müharibəsini, qan qadasını görənlərin, ta Berlinə qədər məşəqqətli yol keçib gedənlərin sayı gündən günə azalır. SSRİ-nin müxtəlif şəhərlərində binalar tikən, mikrorayonlar salan Alman əsirlərinin də yəqin ki, çoxu indiyə sağ qalmaz. Amma onların Sovet İttifaqının müxtəlif şəhərlərində, o cümlədən Azərbaycanda və Bakıda tikdiyi binalar tariximizin bir parçası kimi hələ uzun illər yaşayacaq.